Kur'an-ı Kerim'de adı geçen peygamberlerden biri de İlyas Aleyhisselam'dır. O, Musa peygamberin kardeşi Harun Aleyhisselam'ın nevesi hesab olunur. O da babaları kimi İsrail olanlarına gönderilmiş peygamberlerdendir. İlyas Aleyhisselam Allah tarafından Musa peygamberin dinini insanlara çatdırmak için vazifelendirilmiştir. İlyas Aleyhisselam'ın zamanında İsrail olanları Şam ve onun etrafında dağınık devletler halinde yaşayırdılar. İsrail olanlarının yaşadığı bu dağınık devletlerden biri de Bek şehrinde yerleşen devlet idi ki, onun əhalisi Allah'a üsyan edib, əxlaqsız həyat tərzi keçirir, daş ve taxtadan düzeltdikleri bütlərə sitayiş edib, onlara hətta insanları belə qurban verirdilər. Məhz İlyas Aleyhisselam bu topluma peyğəmbər olarak göndərilmiş, o da Allah yolunda öz vəzifəsini şərəflə yerinə yetirmişdir. Şam ətrafında İsrail oğlanlarının yaratdığı kiçik dövlətlərin kralları xalqa işgəncə verir, onların əməyini istismar edirdilər. Bu krallar içərisində ən ədalətlisi Bək kralı idi ki, İlyas peyğəmbər də onun vəziri idi. Bək kralı və eləcə də onun xanımı İlyas peyğəmbərin verdiyi öyüd və nəsiyyətlərə qulaq asar, onun dediyi bütün sözlərin doğru hesab edərdilər. Lakin İsrail oğlanlarının digər kralları isə İlyas peyğəmbərə qarşı çıxır, Allahı inkar etməklə yanaşı 8-10 metr hündürlüyündə olan Bal adlı bütə sitayiş edirdilər. Bal adlı 8-10 metrlik bu büt qızıldan düzeldilmiş bir qadın heykəliydi. Onun göz bebekleri yaqutdan hazırlanmış, başına da inci və cövhərlərlə bəzədilmiş tac qoyulmuşdu. İlyas peyğəmbər Allah ona verdiyi əmr üzrə İsrail olanlarının krallarını pis yoldan çekinib bütləri tərk etməyə və Allaha sığınmağa dəvət etdi. Lakin Bək kralından başqa heç bir kral İlyas peyğəmbərin bu təbliğini qəbul etmədi. Qur'an-ı Kerimdə İlyas peyğəmbər haqqında çox az məlumat verilmişdir. Lakin Yahudilərin müqəddəs kitabı olan Tövratda, eləcə də Xristiyanların İncilində İlyas peyğəmbər haqqında geniş məlumat verilmişdir. Bütün bunlara baxmayaraq Qur'an-ı Kerimdə Allah İlyas Aleyhisselamı digər peyğəmbərlərlə bərabər tutmuş, onun salih kimsələrdən olduğunu söyləmişdir. Bu barədə Qur'an'da Allah Səffat Sürəsinin 123-cü ayəsində buyurmuşdur. Həqiqətən İlyas bizim peyğəmbərlərdəndir. Qur'an-ı Kerimdə qeyd edildiyi kimi, İlyas Aleyhisselam da Allahın salih qullarından, peyğəmbərlərindən idi. O, İsrail olanlarına etdiyi təbliğə baxmayaraq, onlar düz yola gəlməkdə vaz keçib özlərinin Bəl adlı bütlərinə sitayiş edirdilər. Allah İlyas peyğəmbəri qövmünə etdiyi təbliği Qur'an-ı Kerimdə bu şəkildə bildirmişdir. Həqiqətən İlyas bizim peyğəmbərlərdən idi. O bir zaman qövmünə dedi: "Heç qorxmursunuzmu? Belə ibadət edib yaradıcıların lap gözəlini tərk edirsinizmi? Ki həm sizin Rəbbiniz, həm də əvvəlki atalarınızın Rəbbi Allahdır." İlyas peyğəmbərin qövmünə etdiyi bu təbliğ şübhəsiz ki
İsrail oğlanları tərəfindən qəbul edilmədi. İlyas əleyhissalam Allahı qəbul etmədikləri halda onlara Allahın əzab verəcəyini söyləyirdi. Lakin bütün peyğəmbərlərin qövmünə etdiyi təbliğdə gördüyümüz kimi, İlyas peyğəmbərin də qövmü, yəni İsrail oğlanları bütləri tərk etmək istəməmiş, Allahın varlıq və birliyini qəbul etmək istəməmişdi. Bütün bunlara baxmayaraq İsrail oğlanları tərəfindən təqib və təzyiqlərə məruz qalan İlyas əleyhissalam öz qövmünü düz yola gətirmək üçün Allaha dua etmiş, apardığı təbliğdə ondan kömək istəmişdir. Lakin bütün bu təbliğlər qarşısında İsrail oğlanları öz batil inanclarından dönməyərək Allahın onlara verəcəyi əzabı yaxınlaşdırmışdılar. Beləliklə, İlyas əleyhissalamı qövmünə vəd etdiyi əzab vaxtı gəldi. Allahu Teala İsrail oğlanları üzərində bolluq və bərəkətə qaldırdı. Yağışlar kəsildi. Hər tərəf qısa müddət ərzində quraqlığa döndü. İsrail oğlanları bir üçün suya belə möhtac oldular. Onların bütün heyvanları susuzluqdan öldü. Quraqlığı dövründə onların əkin sahələri və taxıl zəmləri məhv oldu. Bununla da İsrail oğlanlarının yaşadığı ərazidə qıtlıq və aclıq dövrü başladı. Allahın İsrail oğlanlarına göndərdiyi bu bəlalar İlyas əleyhissalamın qövmünə dediyi kimi həyata keçirilirdi. Bəl adlı Tanrıya sitayiş edən İsrail oğlanlarının evində aclıq və qıtlıq hökm sürərkən, Allaha inanıb onun varlıq və birliyini təsdiq edən insanların evində isə İlyas əleyhissalamın bir möcüzəsi olaraq bolluq və bərəkət hökm sürürdü. Kafir İsrail oğlanları İyilənmiş heyvan cəsədləri yediyi halda İlyas əleyhissalam və ona iman gətirənlərin evlərində ruzi və bərəkət var idi. Şübhəsiz ki, bu Allahın inanan kimsələrə verdiyi lütf idi. Bəlk hökmdarının xəzinəsi dolu olsa da, satın alıb qarınlarını dolduracaq yemək tapa bilmirdilər. Şam ətrafında İsrail oğlanlarının yaşadığı şəhər dövlətlərinin bütün kralları aclıq və səfalət içərisində yaşamağa başladı. Onların yaxın adamları aclıqdan gözləri qarşısında ölür, lakin buna bir çarə tapa bilmirdilər. Nəhayət onlar öz xətalarının və günahlarını anlayıb, Həzrəti İlyasın yanına gedərək, ondan əf istədilər. Bağışlanmaları üçün Allaha dua etməsini istədilər. Onlar İlyas peyğəmbərin bundan sonra söyləyəcəyi hər şeyə tabi olacaqlarına söz verdilər. İsrail oğlanlarının peşman olduğu və Allahın yoluna qayıtmaq istəklərinə görə İlyas peyğəmbər Allaha dua etdi və qövmünün bağışlanmasını istədi. Öz qövmü üzərində bu dəhşətli bəlaların qaldırılmasını Allaha dua edib yalvardı. Allahu Teala Həzrəti İlyasın duasını qəbul etdi. Yenidən İsrail oğlanlarına bərəkət və bolluq verildi. Bol-bol yağışlar yağdı. Quraqlıq dövründə qurumuş çöl halına gəlmiş ərazilər yenidən yaşıl vadilərə döndü. Bütün məmləkətdə böyük bir fərahlıq, əmin-amanlıq meydana gəlmişdi. Bir gün İsrail oğlanları İlyas peyğəmbərin yanına gəlib ona dedilər: Ey Allahın salih qulu, sənin duan nəticəsində biz bu bəlalardan xilas olduq.
Ancaq quraqlıq nəticəsində əkmək üçün əlimizdə bircə belə toxum yoxdur. Sən Allaha dua et ki, əkmək üçün bizə toxum versin. Həzrəti İlyas qövmünün bu istəklərinə görə yenidən Allaha dua etdi. Böyük, güc və qüdrət sahib olan Allah İlyas əleyhissalama qövmünün əkin sahələrinə duz səpmələrini əmr etdi. İsrail oğlanları İlyas Peyğəmbərin verdiyi əmrə görə əkin sahələrinə duz səpməyə başladılar. Möcüzə sayəsində qısa müddət ərzində duz səpilmiş əkin sahələrində noxud yetişdi. Artıq İsrail oğlanları İlyas Peyğəmbərin göstərdiyi bu möcüzəni görüb ona səmimi qərdən inanmağa başladılar. Amma üzərində fəlakətlər və bəlalar qaldırıldıqdan sonra və yenidən əvvəlki zənginliklərə malik olduqları zaman Allahı inkar edib haqq yoldan döndülər və İlyas Peyğəmbərə qarşı təzyiq və təqiblərə başladılar. Elə bir vəziyyət yarandığı zaman İlyas əleyhissalam getdikcə pərişan oldu. Yenidən batil inanclarına dönən İsrail oğlanlarına Allahı xatırlamağa başladı. Lakin Allahın Quran-ı Kerimdə qeyd edildiyi kimi, İlyas Peyğəmbərin batıl inanclı qövmü etdikləri hərəkətlər üzündən axirətdə cəhənnəmlə mükafatlandırılacaqlar. Nəhayət, onu yalancı hesab etdilər və mütləq cəhənnəmə gətiriləcəklər. Ancaq Allahın sadiq, xalis, baki salihlərindən savayı. Dinimizin peyğəmbəri olan Məhəmməd sallallahu aleyhi və səlləmdən böyük ravi hesab olunan Abdullah ibn Abbas İlyas peyğəmbər haqqında bunları nəql etmişdi. İlyas peyğəmbər bir gün Allahın ona verdiyi əmrə görə yaşadığı Bəkk şəhərini tərk edib Yaradanın birlik və qüdrətini təbliğ etmək üçün digər ərazilərə səyahət edir. O səyahəti əsnasında bir kənddə qonaq olub, onlara öyüd və nəsiyyətlərini verir. Bu kəndin əhalisi İlyas Peyğəmbəri çox sevir və bir müddət yanlarında qalmasını istəyirlər. Ona iman edən bu kəndin cəmatının bu təklifini qəbul edən İlyas əleyhissalam, İsrail oğlanlarından olan qoca bir qadının evində qonaq olaraq qalır. Bu qoca qadının xəstə bir oğlu var idi. Uzun zaman onun xəstəliyinə bir çarə tapılmırdı. Qoca qadın oğlunun vəziyyətini İlyas əleyhissalama danışır və onun bu xəstəlikdən şəfa tapması üçün Allah-u Tualadan dua etməsini istəyir. Belə olan təqdirdə İlyas əleyhissalam 2 rükət namaz qılıb uşağın sağalması üçün Allah-u Tualaya dua edir. İlyas əleyhissalamın etdiyi bu dua nəticəsində uşaq sağalır. Xəstə uşağın vücudundan, xəstəlikdən heç bir əsər əlamət qalmır. Bu uşağın adı Əlyasa idi. O, şəfa tapdıqdan sonra İlyas əleyhissalama iman etdi. Bir an olsun belə yanından ayrılmadı. İlyas peyğəmbərdən Tövratı mükəmməl şəkildə öyrənən Əlyasa da Allahın salih qullarından biri oldu. Həzrəti İlyasın vəfatından sonra Əlyasa da İsrail oğlanlarına peyğəmbər olaraq göndərildi.
Quranda adı keçən peyğəmbərlərdən biri də İsrail oğlanlarına göndərilən peyğəmbərlərdən olan Əlyəsa əleyhissalamdır. İlyas əleyhissalamdan sonra peyğəmbər vəzifəsi ilə şərəfləndirilmiş Əlyəsa əleyhissalamın adı Allahın insanlara göndərmiş olan son kitabı Quran-ı Kərimdə iki dəfə keçmişdir. Həm İlyas əleyhissalam, həm də Həzrəti əleyhissalam Həzrəti Musanın dinini yaymaqla vəzifələndirilmiş nəbilər idilər. İlyas əleyhissalam İsrail oğlanlarını imana və ibadətə çağırsa da onu dinləmədilər və hətta onu yaşadığı torpaqdan qovdular. Onlar Bal adındakı bütə sitayiş etdiklərinə görə Allahu Teala da onları bu üsyan və azğınlıqları səbəbilə bəla və müsibət ilə cəzalandırdı. Onların yaşadığı ərazilərdən bərəkət və ruzi yox oldu. Yağışlar kəsildi, qıtlıq baş alıb getdi, taxıl zəmləri və əkin sahələri məhv oldu. İçməyə bir damla su, yeməyə bir tikə çörək tapmadılar. Sonda İlyas əleyhissalamın yanına gedib ona iman etdilər. İman etdikləri üçün Allah onları göndərdiyi əzabı üzərindən qaldırdı. Bir müddət keçdikdən sonra onlar yenidən haqq dindən dönüb bütlərə sitayiş etməyə başladılar. Qövmünün yenidən batıl inanca sahib olduğunu görən İlyas peyğəmbər yaşadığı Bəkk şəhərini tərk edib başqa bölgələrdə yaşayanları Allah-u Teala'ya iman və ibadət etməyə çağırmaq üçün getdi. O bu təbliği əsnasında bir kəndin əhalisi tərəfindən sevilib, qoca bir qadının evində qonaq oldu. Bu qadın Həzrəti Əliyəsanın anası idi. Əlyəsa əleyhissalam o vaxtlar gənc olsa da sağalmaz bir xəstəliyə düçar olmuşdur. Anası İlyas əleyhissalamdan oğlunun şəfa tapması üçün Allaha dua etməsini istədi. Həzrəti İlyas da dua edib Əlyəsa əleyhissalamı xəstəlikdən qurtardı və sağlığına qovuşdurdu. Bundan sonra Həzrəti Əlyəsa İlyas peyğəmbərin yanından ayrılmadı və ondan Tövratı mükəmməl şəkildə öyrəndi. Bir müddət keçdikdən sonra İlyas əleyhissalam vəfat etdi və Allahu Teala İsrail oğlanlarına peyğəmbər olaraq Həzrəti Əlyəsanı göndərdi. Əlyəsa əleyhissalam İslam qaynaqlarında Əlyəsa ibn Uhtub adı ilə zikr edilmişdir. Əlyəsa əleyhissalam İsrail oğlanlarının islah olunması üçün həyatının sonuna qədər mübarizə aparıb təbliğ vəzifəsini yerinə yetirdi. Lakin bütün peyğəmbərlərin qövmləri kimi Əlyəsa əleyhissalamın qövmü də batil inanclardan dolayı Allahdan uzaqlaşıb ona şirk qoşub bütlərə sitayiş etdilər. İsrail oğlanlarına göndərilmiş Tövratı unudan Əlyəsa əleyhissalamın qövmü əxlaqsız həyat sürməklə Allahın onlara göstərdiyi yoldan ayrıldılar. Ayrı-ayrı qəbilələr dövlətin başına keçmək üçün bir-biri ilə müharibəyə başladı və İsrail oğlanları günahsız yerə qanlar tökdülər. Onlar uşaqları öldürür, qadınları isə qul edib ən ağır işlər görməyə vadar edirdilər. Qəbilələr arasında fitnə fəsad o qədər çoxalmışdı ki, Əlyəsa əleyhissalam bu hadisələrin sonunun necə olacağını belə təsəvvür edə bilmirdi. Və nəhayət, o Allahdan qövmü üzərindəki bu haqsızlığın, özbaşınalığın qaldırılmasını istədi. Bundan sonra bütün İsrail olanları Mesopotamiyanın şərqində yaranmış Assuriya dövlətinin tabeliyi altına keçdilər və
qul vəziyyətinə düşdülər. Dini qaynaqlardan bizə verilən məlumatlardan aydın olur ki, Əlyəsa Peyğəmbər Assuriya dövlətinin ən qüdrətli vaxtında yaşamışdır. Tarixi məlumatlara görə, Assuriya dövlətinin ən qüdrətli vaxtı bizim eradan əvvəl 8-ci əsrdə olmuşdur. Demək, Əlyəsa əleyhissalam eradan əvvəl 8-ci əsrdə yaşamış və onun batil inanclı qövmü də bu vaxtlarda Assuriya dövlətinin köləsi olmuşdur. Günümüzə qədər qorunub saxlanılan Yəhudi qaynaqlarına görə, Əlyəsa əleyhissalamdan sonra İsrail oğlanlarına peyğəmbər olaraq göndərilən Yunis peyğəmbər də Assuriya dövlətinin paytaxtı Ninəvə şəhərinin yandırılmasından bir qədər əvvəl dünyaya gəlmişdir. Eradan əvvəl 612-ci ildə Ninəvə şəhərinin Babil-Midiya ittifaqı tərəfindən yandırılmasını nəzərə alsaq, İsrail oğlanlarının 100 ildən artıq Assuriyanın köləsi olduğunu görərik. Əvvəldə qeyd etdiyimiz kimi, Əlyəsa əleyhissalam haqqında Qurani Kərimin 2 ayəsində xəbər verilmişdir. Ənam surəsinin 86-cı ayəsində digər peyğəmbərlərlə yanaşı Əlyəsa əleyhissalam haqqında bunlar qeyd edilmişdir. Və İsmailı, Əlyəsanı, Yunisi və Lutu da hidayət etmişik. Onların hamısı salihlərdəndirlər. Qurani Kərimin digər bir ayəsində isə Əlyəsa Peyğəmbərin adı bu şəkildə zikr edilmişdir. İsmail, Əlyəsa və Zülqifli də yad et, onların hamısı lap yaxşı kimsələrdəndirlər. Əksər dini qaynaqların bizə bildirdiyinə görə, Əlyəsa Peyğəmbərin bir çox möcüzələri vardır. Bu möcüzələrdən biri Yəhudi qaynaqlarında belə xəbər verilir. İsrail oğlanlarının yaşadığı Eriha şəhərinin əhalisinin içməli suları acılaşmışdı. Bu sular o qədər acı idi ki, onları içmək belə mümkün deyildi. Eriha şəhərinin öndərləri bu vəziyyəti Əlyəsa Peyğəmbərə bildirmək üçün onun yanına gedib ondan kömək istədilər. Vəziyyəti belə görən Əlyəsa əleyhissalam acı və içilməz halda olan bu suyun içərisinə bir parça duz atıb şirin ol dedi. Bundan sonra Allah-u Teala'nın izni ilə Eriha şəhərinin suları içiləcək hala gəldi. Əlyəsa əleyhissalamın ikinci möcüzəsi isə belə idi. Bir gün borclu və dul bir qadın Əlyəsa Peyğəmbərin yanına gəlib kasıbçılıqdan ona şikayət etdi. Əlyəsa əleyhissalam ona evində nəyin var sualını verdikdə qadın bir qaşıq yağın var dedi. Əlyəsa Peyğəmbər qadına get o yağı bir qabın içinə qoy dedikdə qadın da gedib onu bir qabın içinə qoydu. Əlyəsa əleyhissalamın möcüzəsi ilə o yağ o qədər artdı ki, bir neçə qab yağ oldu. Kasıb qadın bu yağı sataraq bütün borclarını verdi. İsrail oğlanları Əlyəsa Peyğəmbərin dediklərinə çətin anlara düşdükləri vaxt iman gətirib ona tabi olurdular. Elə ki onların vəziyyəti yaxşılaşırdı, onlar yenə də Allahı inkar edib bütlərə sitayiş etməkdə davam edirdilər.
İsrail oğlanları tarixən bütün peyğəmbərləri inkar etmişdi. Hətta Musa peyğəmbərin zamanında olan İsrail oğlanları belə onları Misir Fironunun zülmündən qurtarmasına baxmayaraq Allaha şirk qoşmuş, Allahın var olmasını bildikləri halda belə düzəltdikləri buzov heykəlinə sitayiş etmişdilər. Bu yüzdən Quran-ı Kerimin ifadəsi ilə desək, Allah İsrail oğlanlarını əbədi olaraq lənətləmişdir. Quran-ı Kerimdə adı keçən peyğəmbərlərdən biri də Yunis əleyhissalamdır. Bütün teoloji qaynaqlarda Yunis əleyhissalamın adı anası Mattanın adı ilə birlikdə xatırlanır. Peyğəmbərlərdən yalnız iki peyğəmbər anasının adı ilə xatırlanmışdır. Bunlardan da biri İsa ibn Məryəmdir. Allah Quran-ı Kerimdə Yunis əleyhissalamı Zunun, yəni balıq sahibi deyərək almışdır. Bu barədə Ənbiya surəsində Yunis peyğəmbər bu şəkildə zikr edilmişdir. Və Zununu balıq yoldaşını yad et. O zaman ki acıqlanıb getdi və belə bildi ki, biz əsla onu təngişdirməyəcəyik. Nəhayət, qaranlıqlar içərisində nida etdi ki, səndən başqa bir Allah yoxdur, sən paksan. Mən həqiqətən zülümkarlardan imişəm. Yunis əleyhissalam Nineviya şəhərinin əhalisinə göndərilmiş peyğəmbər hesab olunur. Nineviya şəhəri Assuriya dövlətinin paytaxtı idi. Bu şəhərin əhalisi, eləcə də hökmdarlar o qədər azğınlaşmışdılar ki, bu şəhərdə qətl və özbaşınalıq baş alıb gedirdi. Assuriya dövləti haqqında bizə geniş məlumat verən, Assuriya hökmdarı 3-cü Salmanasara aid olan daş yazılı kitabədə bu şəhər qan çanağı, qan şəhəri kimi qeyd edilmişdir. Məhz belə bir topluma peyğəmbər olaraq göndərilən Yunis əleyhissalam, İnsanları doğru yola dəvət etmiş, Allahın varlıq və birliyinə çağırmışdır. Yunis əleyhissalam doğulduğunda və uşaqlıq illərində anası onda bir çox fövqəladə hallar görmüş və onun başqa insanlardan olduğunu hiss etmişdi. Yunis əleyhissalam Nineviya şəhərində böyüdü. Qövmü içində etibarlı, yalan söyləməyən, yazını sevən şəxsiyyət olaraq məşhur oldu. 30 yaşındaykən Allah Yunis əleyhissalamı Nineviya şəhərinə peyğəmbər olaraq göndərdi. Bütlərə və bir çox səma cisimlərinə sitayiş edən
Nineviya xalqı Yunus peyğəmbərin Allahın varlıq və birliyini təbliğ etməsinə baxmayaraq öz inanclarından əl çəkmədilər. Onun qövmü Allaha iman etməməklə yanaşı Yunus əleyhissalama zülüm vermişdir. Yunus peyğəmbər bütün bu işgəncələrə və ona verilən əzab əziyyətlərə baxmayaraq ümitsizliyə qapılanlardan olmadı. O, bütün bunlara baxmayaraq Allahın varlıq və birliyini insanlara təbliğ etməyə başladı. Hətta onları iman etmədikləri təqdirdə Allahın əzabı ilə qorxutdu. Lakin bütün bu dəvətlərə baxmayaraq Nineviya şəhərinin əhalisi Allahı qəbul etməkdən vaz keçdi. Belə olduğu təqdirdə Yunus peyğəmbər qövmünün israrına üzülüb onların yanından ayrıldı və şəhəri tərk etdi. Yunus peyğəmbərin qövmünə etdiyi təbliğ Qurani kərimdə də qeyd edilmişdir. Yunus əleyhissalamın adı Quranın müxtəlif yerlərində keçməklə bərabər Qurandakı surələrdən birinə ad olaraq onun adı verilmişdir. Qurani kərimin 10-cu surəsinin adı Yunus surəsidir. Yunus əleyhissalam millətini 33 il Allaha iman etməyə, küfürdən qurtulmağa dəvət etdi. Təbliğ apararkən peyğəmbərlik vəzifəsini şərəflə yerinə yetirdi. Ancaq ona iki kişi iman etdi. Belə olduğu təqdirdə əvvəldə də qeyd etdiyimiz kimi o şəhəri tərk etmək istədi. Belə olduğu halda Allah Yunus əleyhissalama qövmünü tərk etməkdə tələsdiyini vəhy edib, onun geri dönməsini, 40 gün daha onları imana çağırmasını əmr etdi. Yunus əleyhissalam bu ilahi əmr üzərinə qövmünə döndü və onları haqq dinə dəvət etməyə dəvət etdi. O 37 gün qövmü içərisində qalsa da, qövmü yenə ona inanmadı. Bunu belə görən Yunus əleyhissalam o halda 3 günə qədər başınıza gələcək əzabı gözləyin. Bunun əlaməti əvvəl rənglərinizin saralması olacaqdır, deyə buyurdu. Və yenə ilahi əmri gözləmədən onların yanından ayrılıb şəhəri tərk etdi. Yunus əleyhissalamın 40 gün səbr edib gözləməməsini Allah Qurani kərimdə belə zikr etmişdir. Ya Məhəmməd, Rəbbinin hökmünə dözümlü ol və balıq yoldaşı Yunus kimi olma. O zaman ki, o acığını udaraq yalvarıb yaxardı. Bu ayədə Yunus əleyhissalamın səbr etməməsinə, Allahın əmri olmadan millətini tərk etməsinə işarət edilmişdir. Bu hadisəyə görə Allah digər ayədə belə buyurmuşdur. Ya Muhammed, ulu əzm, şanlı peyğəmbərlərin səbr etdikləri kimi səbr et. Onlar üçün əzabın tez gəlməsinə tələsmə. Onlar vədə verdikləri əzabı görəcəkləri gün bir günün bir saatindən artıq qalmadıqlarını sanacaqlar. Bu xəbərdarlıqdır. Məgər fasik qövmündən başqası həlak edilirmi? Yunus əleyhissalam millətini tərk etdikdən sonra 3 gün ərzində onlara əzab gələcəyini xəbərdarlıq etmişdi. Yunus əleyhissalamın xəbər verdiyi gün gəlincə, Nineviya şəhərinin əhalisinin rəngi saraldı. Günorta olmasına baxmayaraq, hava qaraldı, şəhəri qara bir duman bürüdü. Hər kəs qorxu və təlaş içərisində fəryad etməyə başladı. Onlar, Yunus əleyhissalam aramızdadırsa, qorxmayın, əgər getmişdirsə, əzab bizi həlak edəcəkdir, deyə söylədilər.
Allahu Teala qəlblərinə peşmanlıq hissini verdi. Onlar tövbə etmək arzusuyla yaşlı, salih bir adamın yanına gəlib nə etmək lazım olduğunu soruşmuşdular. Bu adam da elə əzabın gəlməsinə 2 gün qaldığını və tövbə etmələrini və əzabı qaldırmaq üçün Allaha dua etmələrini tövsiyə etdi. Bundan sonra Nineviya şəhərinin əhalisi yüksək bir təpəyə çıxıb Allaha və onun peyğəmbəri Yunus əleyhissalama iman etdilər. Allahu Teala da onların dualarını qəbul edib onlara verdiyi əzabı üzərlərindən qaldırdı. Sonra sevincisində şəhərə dönən Nineviya xalqı şəhərdə Yunus əleyhissalamı axtarmağa başladı. Yunus əleyhissalam da şəhərdən ayrıldıqdan bir müddət sonra qövmünün halını öyrənmək üçün Nineviya yaxınlığındakı bir yerə gəldi və bu yerdə Allahın göndərdiyi əzabın rəhmətlə əvəz olunduğunun şahidi oldu. Lakin o şəhərə girmədi. Oradan uzaqlaşaraq Dəzlə çayı kənarına gəldi. Yunus əleyhissalam Allahdan əmr almadan bura gəlmişdi. Dəzlə çayı kənarındakı yolçularla dolu olan bir gəmiyə minib sahildən uzaqlaşdı. Gəmi bir müddət getdikdən sonra suların ortasında dayanıb durdu. Gəmdəkilər nə qədər çalışsa da onu hərəkət etdirə bilmədilər. Sonra onlar aramızda ağasından qaçan bir qul vardır deyib bu yüzdən gəmi hərəkət etmədilər. Onlar püş yataraq bu adamın kim olduğunu üzə çıxarmaq istədilər. Bu barədə Allah Quran-ı Kərimdə bu şəkildə xəbər vermişdir. Gəmidə olanlar püş yatdılar və Yunus uduzanlardan oldu. Bu ayədən göründüyü kimi gəmidəkilər püş yataraq Yunus əleyhissalamı ortaya çıxardılar. O həqiqətən də ağası Allahdan əmr almadan şəhəri tərk etmişdi. Gəminin hərəkət etməsi üçün onu suya atdılar. Ayənin davamında bu barədə belə xəbər verilir. Onu dənizə saldılar. Yunus özünü qınadığı halda balıq onu tutdu. Bu ayədən göründüyü kimi, gəmidəkilər Yunus əleyhissalamı dənizə atmış, bir böyük balıq da onu udmuşdu. Allahu Teala balığa onu yaralamamasını əmr etdi. Balıq da Allahın əmrini yerinə yetirib, qarnındakı Yunus əleyhissalamla birlikdə dənizin dərinliklərində qeyb oldu. Yunus əleyhissalam balığın qarnında sağ, ağlı başında və şuuri yerində idi. Balığın qaranlıq vücudunda peşman halda olan Yunus əleyhissalam Allaha dua edib dedi. Ya Rəbbi, əmr və hökm sənindir. Ancaq Nineviyaya dönməyə və qövmümü imanlı bir şəkildə görməyə ümidim sonsuzdur. Bütün bunlara baxmayaraq sənin təqdirin nə isə ona razıyam. Yunus əleyhissalam balığın qarnında da Allahı durmadan zikr edirdi. Allah Yunus əleyhissalamın duasını qəbul edib onu balığın qarnından qurtardı. Bu barədə Quran-ı Kərimdə belə xəbər verilir. Və əgər o təsbih edənlərdən olmasaydı, insanların diriləcəkləri günə kimi onun qarnında qalacaqdı. Allah Quran-ı Kərimin digər ayəsində isə Həzrəti Yunusun duasının qəbul edilməsini belə xəbər verir. Onun duasını qəbul etdik və onu qəmdən qurtardıq. Biz möminləri də belə qurtarırıq.
Allah Qələm surəsinin müxtəlif ayələrində də Yunus əleyhissalamın balığın qarnından sağ-salamat qurtarması haqqında məlumat vermişdir. Ya Məhəmməd, Rəbbinin hökmünə dözümlü ol və balıq yoldaşı Yunus kimi olma. O zaman o, acığını udaraq yalvarıb yaxardı. Əgər Rəbbi tərəfindən ona bir neymət yetişməsəydi, qınanmış bir halda quru bir yerə atılacaqdı. Nəhayət Rəbbi onu seçdi və salihlərdən etdi. Balığın qarnından çıxdıqdan sonra Allahu Teala Yunus əleyhissalamın Nineviya şəhərinə getməsini əmr etdi. Allahın əmrini yerinə yetirmək üçün yola çıxan Yunus əleyhissalam Nineviya şəhərinin yaxınlığında bir çobanla rastlaşdı. O çobandan qövmünün vəziyyətini soruşduqda çoban ona dedi: Peyğəmbərlərə olan Yunus əleyhissalam onlardan küsüb getdikdən sonra tək başına qaldılar. Cənab-ı Haq onlara əzab göndərdi. Əzab buludları başları üzərində 3 gün 3 gecə qaldı. Sonra əməllərindən peşman olub Allaha dua etdilər. Allah da nəticə olaraq onları bağışladı. Üzərlərindən əzabları qaldırdı. İndi onlara Allahın əmr və qadağalarını öyrədəcək Yunus əleyhissalamın gəlməsini gözləyirlər, dedi. Çobanın bu söylədiklərindən sonra Yunus əleyhissalam ona gözlədikləri Peyğəmbərin özü olduğunu bildirib şəhər əhalisinə xəbər çatdırılmasını istədi. Çoban Nineviyaya gedib əhaliyə Yunus əleyhissalamın gəldiyini söyləsə də ona inanmadılar. Lakin ağacın və qoyunun dilə gəlib danışması möcüzəsini gördükdə çobanın dediyi istiqamətdə peyğəmbərlərini qarşılamağa getdilər. Bundan sonra Yunus əleyhissalam onlara Allahu Teala'nın əmr və qadağalarını eləcə də Musa peyğəmbərin şəriətini öyrətdi. Yunus əleyhissalam 83 yaşında Allaha ibadət etdiyi vaxt Nineviya şəhərində vəfat etmişdi. Onun peyğəmbərlik əlamətlərindən olan bir çox möcüzələri vardı. Bunlardan Quran-ı Kərimin ifadəsi ilə desək, 3, 7 və ya 40 gün balığın qarında yaşaması, buludlardan od yağdırması, dağdan su çıxartması, dəmiri qızıla çevirməsi, su üstündə tonqal qalaması belə möcüzələrdən idi. Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləmdə Yunus peyğəmbərin salih bir insan olması haqqında bunları demişdi. Hər kim mən Yunus ibn Mattadan xeyirliyəm deyirsə, yalan söyləmişdir. Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləmə bizə verdiyi məlumata görə Yunus əleyhissalam həc ziyarətinə də getmişdi. Ona və göndərilən bütün peyğəmbərlərə salam olsun.
Bəşəriyyət tarixinə eyni zamanda peyğəmbərlərin tarixi kimi də baxmaq olar. Allah öz vəhyini insanlara tarixin hər dövründə elçiləri vasitəsilə çatdırmışdır. Elçilər insanlara Allahı anlatmış, onlara Rəbbimizin sözlərini çatdırmışdılar. Quranda əksər peyğəmbərlərin bu təbliğ mübarizəsi müfəssəl şəkildə izah edilir. Onların bu mübarizə zamanı sərgilədiyi davranış, qarşılaşdığı çətinliklər və tapdığı çözüm yolları, göstərdiyi gözəl davranışlar qeyd edilir. Allah öz elçilərinin başına gələnləri insanlara nümunə olması üçün Quranda qeyd edir. Onların mübarizəsi və əxlaqı indi yaşayan insanlar üçün də nümunədir. Quranda Peyğəmbərimiz Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmlə birlikdə Həzrəti İsa, Həzrəti Süleyman, Həzrəti Yusif, Həzrəti İbrahim və daha bir çox peyğəmbərlərdən xəbər verməklə onların yaşadığı və ibrət ala biləcəyimiz hadisələr göstərilir. Məsələn, Həzrəti Yusifin qardaşı ilə olan dialoqu, qardaşlarının onu quyuya atması, qul kimi satılması, sarayda qul ikən iftiraya məruz qalıb zindana atılması, oradan da xəzinələrə sahib olması anladılanda burada da bizim də ibrət ala biləcəyimiz nümunələr vardır. Ayrıca insan və cəmiyyət psixologiyasına aid burada hikmətli bilgilər qeyd edilir. Ya da Allahın Quranda sizin üçün onda gözəl bir nümunə var deyə söz açdığı Həzrəti İbrahimin oda atılarkən təvəkkül etməsi və Allaha yönəlməsində onun həssas və həlim xasiyyətli olmasının bildirilməsində bizim üçün həqiqətən də çox gözəl nümunələr vardır. Allahın Quran-ı Kərimində adını zikr etdiyi peyğəmbərlərdən biri də İsrail oğlanlarına peyğəmbər olaraq göndərdiyi Zəkəriyyə əleyhissalamdır. Zəkəriyyə əleyhissalam Davud peyğəmbərin nəvəsi, Süleyman peyğəmbərin isə oğlu idi. Həzrəti Zəkəriyyə Beytul Maqdis şəhərində yaşamış, Allahın Həzrəti Musaya göndərdiyi Tövratın vəhiylərini yazardı. Zəkəriyyə əleyhissalam İsrail oğlanlarının həm peyğəmbəri, həm də din ulemalarının başçısı hesab olunurdu. Böyük İslam alimlərindən olan Əhməd ibn Hənbəl Müsnəd əsərində Zəkəriyyə əleyhissalamın dülgər olduğunu qeyd etmişdir. İsrail oğlanlarına ən son göndərilən peyğəmbərlərdən olan Zəkəriyyə ondan sonra gələcək Yahya əleyhissalamın atası idi. Allah Quran-ı Kərimdə İsrail oğlanlarına göndərilmiş bütün peyğəmbərlərin bir-birinə qan qohumluğunu Ənam surəsinin 84-85-ci ayələrində bu şəkildə ifadə etmişdir. Bu, bizim dəlillərimizdir ki, öz qövmü müqabilində onu İbrahimə verdik. Biz istədiyimiz şəxsin dərəcəsini ucaldarıq. Həqiqətən, sənin Rəbbin hikmət və elm sahibidir və ona İshaqı, Yəqubu verdik. Hamısını da hidayət etdik. Qabaqca da Nuhu da hidayət etmişdik. Və Habilə onun nəslindən Davudu, Süleymanı, Əyyubu, Yusifi və Harunu da hidayət etmişik. Yaxşılıq edənlərə biz belə əcir verərik.
Zekeriya aleyhisselam 120 yaşında olduğu vaxt bir gün Hazreti Meryem'in məsciddeki evine gidip ona baş çekti. Hazreti Meryem'in evinde həmişə qış mövsümündə yaz meyvəsi, yaz mövsümündə isə qış meyvəsi olurdu. Zekeriya aleyhisselam Hazreti Meryem'den soruşur: "Ey Meryem, bu meyveler sana hardan gelir?" Hazreti Meryem de Allah tarafından diye cevap verir. Zekeriya aleyhisselam: "Sana bu meyveleri gönderen Allah mene bir övlad verebilir" diye Allah'a dua edir. Bu hadise Kur'an-ı Kerim'de bu şekilde zikredilmiştir. Onun duasını kabul ettik ve onu gemden kurtardık. Biz müminleri de belə qurtarırıq. Ve Zekeriya'yı yad et. O zaman ki pərverdicarını çağırıb dedi: "Pərverdicaram, məni yalqız buraxma. Sən varislərin daha yaxşısın." Onun da duasını qəbul etdik. Yahyanı ona ehsan etdik. Ve arvadını onun için doğmağa qabil etdik. Həqiqətən onlar xeyir işler görməyə tələsirdilər. Yarışırdılar. Bize rəğbət ve qorxu yüzünden ibadet edirdiler ve bizim için təvazökar idiler. Zekeriya aleyhisselamın övladı olması için Allah'a ettiği dua Kur'an-ı Kerim'in Meryem suresinde de zikredilmiştir. "Ya Muhammed, bu senin Rabbinin öz bendesi Zekeriya'ya verdiği rahmetin zikridir. Zekeriya Rabbini gizlice ve aheste çağırdığı zaman dedi: "Pərverdigara, daha sümüyüm boşalıb ve başım qocalıqdan ağarmışdır. Pərverdigara, heç vaxt sənə dua etməkdən məyus olmamışam. Mən özümdən sonra qohumlarından qorxuram. Arvadım da ki doğmazdır. Buna görə mənə öz tərəfindən bir canişim bəxş et ki, həm mənim varisim, həm də Ali Yaqubun varisi olsun. Və pərverdigara, onu bəyənilmiş et." Zekeriya aleyhisselamın bu duası Allah tarafından kabul olunmuş, onun bir oğlu olacağını melekler Hazreti Zekeriya'ya haber vermişler. Bu hadise Kur'an-ı Kerim'in Ali İmran suresinde bu şekilde kaydedilmiştir. Orada idik ki Zekeriya Rabbine dua edip dedi: "Pərverdigara, mənə öz tarafından paç bir övlad mərhəmət et. Həqiqətən sən duaları eşidənsən." Zekeriya mehrabda ayak üstünde durup dua ettiği yahut namaz kıldığı halda melekler onu çağırıp dediler: "Allah öz tarafından gelen kelimeni təsdiq eden, ağasfet nefsine hakim olan ve salihler, peygamberler cərgəsindən bir peygamber olan Yahyanı dünyaya gelmesini sənə bəşarət verir." Zekeriya aleyhisselamın yüzden çok yaşının olmasına bakmayarak Allah onun duasını kabul etmiş ve onu daha sonralar peygamber olacak Yahya adlı oğulla müjdelemiştir. Kur'an-ı Kerim'de Zekeriya peygamberle bağlı ayelerden görürük ki Allah ona samimi qəlbdən ibadet eden salih kulların duasını kabul edip istediklerini verir. Allah Rahman ve Rahim olduğu kimi büyük güc ve güdret sahibi.